Ramazan ayı boyunca gündelik dualar, imsak ve iftar vaxtları hakkında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı ve videonu beğenmeyi sizden xahiş edirik. 25 Mart Ramazan ayının 15-ci günüdür. Qafqaz Müslümanları İdarəsinin açıqladığı Ramazan təqviminə əsasən, Bakıda imsak vaxtı saat 05:09-da, iftar isə 19:12-dədir. Ramazan ayının 15-ci gününün duası. İlahi, bugün qəlbində Allah xofu olan şəxslərə məxsus itaəti mənə nəsib et. Bugün sinəmi məvazikarların tövbəsi ilə genişləndir. Əminliyinə ant verirəm. Ey qorxu əhlinə əminlik bəxş edən Allah. Allah orucunuzu qəbul etsin.